Gəncədə yazıçı Xəzəngül Hüseynovanın yeni nəşrdən çıxan kitabının təqdimatı keçirilib. Elm və təhsil nəşriyyatında çap olunan seçilmiş əsərlərdə yazıçının Məhəbbətin qənimi, Xərabət gözəli adlı piyesləri, Haray adlı poeması, eləcə də qəzəlləri və sevgiyə, ictimai mövzulara həsr olunan şeirləri yer alıb. 490 səhifəlik kitabda ailə məişət mövzusunda yazılan Məhəbbətin qənimi piyesində pis vərdiş olan alkoqalizmdən və onun sonda bir ailənin faciəsinə səbəb olmasından, Xərabət gözəli piyesində isə Məsəti Gəncəvinin həyatı və onun yaradıcılığına aid bütün arxiv sənədlərinə istinadən müraciət var. Haray poeması isə qanlı 20 yanvar hadisəsini, eləcə də Qarabağ müharibəsinə əsr olunub. Gəncə yazarları və oxucuların ixtiyarına verilən kitaba görə Xəzəngül Hüseynova Azərbaycan Yazıçılar Birliyinin təsis etdiyi Mikail Müşfiq adına mükafata layiq görülür. Seçilmiş əsərlər adlı kitab yazıçının sayca 10-cu nəşridir və yazarın Türk, Gürcü dillərində kitablar var. Bundan başqa Rumıniyada yazıçının Rumın dilində tərcümə olunan Bitməyən Xəzan kitabı da çap mərhələsindədir. Elə oxucu var ki, onu Gəncənin tarixi maraqlandırır. Elə oxucu var ki, onun həyatında baş verən alkoqolizmin pis nəticələri maraqlandırır. Elə oxucu da var ki, bu Qarabağ probleminin nə cür, nə vaxt həll olunacağı və böyük bir yara kimi, böyük bir qüssə, kədər kimi bizim qəlblərində gəzdirdiyi oxucular var ki, onlara köməkdir. Səhifələrinin çoxluğu cəhətdən, içərisinə daxil olan əsərlərin, şiirlərin, piyeslərin çoxluğu cəhətdən bu bir yenilik oldu bizdən ötəri. Xəzəngül xanımı təbrik eləyirəm, ona uğurlar arzulayıram. Ümumiyyətlə, bu kitab onu deməyə əsas verir ki, Xəzəngül xanım hər zaman özünə, sözünə, qələminə sadiq olan bir adamdır.